Ben gittim, Eminkəndi isti suyu var, orada da görüntüler var, orada bir çalalı var, orada da yaxşı bir yemek yedik. Sonunda ki, hala şey, məskunlaşmayıbdır insanlar deyək ki. Ama oraya girsen, elə bilirsin, Qəbələdəsən, o kadar insan aklına gelir, o kadar insanlar gelir burada. Ne güzel, turist şey, gibi. O mineral sudan su içmək istəyir, o isti suda çalışmak istəyir. Yani inanın ki, şərait yaradılsa, deyirəm, bax gedirsən o Kəlbəcər tarafından, o dağları, o mənzərələri görürsən, hətta ona bir elə bilə bir baxmaq, bir turist kimi gedib baxmaq belə, böyle deyil, gəl ki orada yaşayan insan olsun, o yaşayan insan olsun, o dağlarda yaşayan. Bax bu biz deyirik, bu Laçın qürur, nə bilim. Məsələn bizim Alqulu kəndi dört tərəfdən dağlarla əhatə olunmuş bir kənddir, dağlar meşələrlə. İnsan məsələn evdən çıxanda istəməsən başını qaldırıb yuxarı baxmalı olursan da, yəni belədir. Və bu bir məğrurluq formalaşdırır səndə, səndə bir təmizlik formalaşdırır.